28 fevral tarihine dek. Mobitel'den eksklusif kıymetli 3 telefondan birini veya istediğiniz her ansı Nokia telefonu alın. Hediye simsim nömre ve bir il ərzində 24.000 kontr elde edin. En esası ise her gün 5 Nokia 5530 telefonu ve kampanya ərzində futbol üzere dünya çempionatının final mərhələsinə 3 bilet, 2 Toyota Corolla avtomobili ve Bakıda 2 otaqlı mənzil udmaq şansı elde edin. Hediye mövsümü başlandı.